Azərbaycan Respublikasının İqtisadi Şurası əmanətlərin tam sığortalanması sisteminin yenilənməsi haqqında qərar qəbul edib. Bu haqqında suallarımızı Mərkəzi Bankın Maliyyə Sabitliyi Departamentinin direktor müavini Rüstəm Tahirov cavablandıracaq. Salamız dəyərli mənim. Rüstəm, mənim ilk olaraq soruşaq, soruşmaq istəyirəm ki, əmanətlərin tam sığortalanması sisteminin müddəti başa çatdı, dekabrın 4-də. Ümumiyyətlə bu mexanizmin əsas rolu nədir ibarətdir? Təşəkkür edirəm maraqlı sual üçün. İlk öncə qeyd etmək istəyirəm ki, əmanətlərin sığortalanması sistemi maliyyə infrastrukturunun mühüm komponentlərindən biri olmaqla, əsas məqsədi fiziki şəxslərin banklardakı əmanətlərinin qorunmasına xidmət edir. Və ölkəmizdə əmanətlərin sığortalanması sistemi 2007-ci ildən tətbiq olunur. Ötən dövr ərzində bu sistem daha da təkmilləşmiş və inkişaf etmişdir. 2016-cı ildə isə əmanətlərin tam sızortalanması sisteminə keçilmişdir. Bu barədə bir araşış vermək istəyirəm ki, əmanətlərin tam sızortalanmasına beynəlxalq təcrübədə də rast gəlinir, lakin bu müvəqqəti bir alətdir, daimi alət deyil. Biz baxsaq görərik ki, 1990-cı illərin sonunda Asiya böhranları, eyni zamanda 2008-2009-cu ildə Qlobal maliyyə böhranı zamanı bir sıra ölkələr əmanətlərin tam sortalanması sisteminə müvəqqəti olaraq keçmiş və bir neçə ildən sonra bu sistemdən ə, çıxmışlar. Və bizim ölkəmizdə də 2016-cı ildə qlobal maliyyə bazarlarında, ə, enerji daşıyıcıları bazarlarında müəyyən volatillik vardı, risklər, ə, risk zonaları yaranmışdı və bununla əlaqədar maliyyə sabitliyinin qorunması üçün əmanətlərin tam sortalanması sisteminə keçilmiş 3 il müddətinə və sonradan 2 dəfə müddəti uzadılmışdır. Bu müddət ərzində maliyyə sabitliyi təmin olunmuşdur. Əmanətlərin dinamikasının sabitliyi təmin olunmuş, bankların likvidliyi, kapital mövqeyinin sabitliyi təmin edilmişdir. Əmanətlərin tam sığortalanması sisteminin qüvvədə olduğu bu dövr ərzində 10 bank sistemdən kənarlaştırılmış və bu 10 bankın əmanətçiləri üzrə 43 min əmalətçiyə 1,3 milyard manat məbləğində kompensasiya məbləği ödənilmişdir. Bank sisteminin sağlamlaşdırılması istiqamətində mühüm addımlar atılmış, islahatlar həyata keçirilmiş. Bundan əlavə bank sistemində kapital və likvidlik mövqeləri daha da möhkəmləndirilmişdir və bu gün deyə bilərik ki, istər kapital, istər likvidlik mövqeyi Mərkəzi Bankın minimum normativlərindən 2 dəfəyə qədər üstələyir və bütövlükdə ölçədə makroiqtisadi sabitlik tam olaraq təmin olunmuşdur. Əmanətlərin tam sığortalanması sisteminin yeni çərçivədə əsas yenilikləri hansılardır? Qeyd etdiyimiz kimi, əmanətlərin tam sığortalanması sistemi öz missiyasını başa çatdırmışdır və bununla əlaqədar olaraq əmanətlərin sığortalanması üzrə Yeni çərçivənin strategiyası hazırlanmış və Azərbaycan Respublikasının İqtisadi Şurası tərəfindən qəbul olunmuşdur. Bu stratejiya nədən ibarətdir? İlkin növbədə qeyd etmək istəyirəm ki, stratejiya əmanətlərin tam sızortalanması sistemindən mərhələli qaydada çıxışı nəzərdə tutur. Bu o deməkdir ki, 2021-ci il aprel ayının 5-nədək əmanətçilərin vəsaitləri tam olaraq qorunmağa davam edəcəklər. 2021-ci il aprelin 5-dən etibarən yeni çərçivə qüvvəyə minir. Bu o deməkdir ki, fiziki şəxslərin əmanətləri üzrə kompensasiya məbləği 30 min manattan 100 min manatadək qaldırılır və nəticədə mövcud əmanətçilərin sayı etibarıyla 99.9%-nin əmanətləri tam olaraq qorunmağa davam edəcəkdir. Digər bir yenilik ondan ibarətdir ki, fiziki şəxs olan fərdi sahibkarların banklarda yerləşən vəsaitləri, əmanətləri sığortalanması sisteminə daxil olunur. Bilirsiniz, bu fərdi sahibkarlar maliyyə risklərinə həssasdır. Əgər onlar vəsaitini bankda itirirsə, bu onların maliyyə vəziyyətinə əhəmiyyətli təsir edə bilər və bu baxımdan yeni çərçivədə fərdi sahibkarların əmanətlərinin 20 min manata qədər olan hissəsi kompensasiya mexanizmi ilə əhatə olunacaqdır və bu ölkəmizdə kiçik və orta sahibkarlığın inkişafına dəstək olacaqdır. Nəhayət, üçüncü yenilik ondan ibarətdir ki, notariusun bank hesablarında yerləşən vəsaitlər əmanətlərin sığortalanması sisteminə daxil olunur. Məlum olduğu kimi, Alqı satqı əməliyyatları notarius hesabları vasitəsilə baş verir və bu zaman burada yerləşən, bu hesablarda yerləşən vəsaitlərin tam qorunması 2021-ci il aprelin 5-dən etibarən təmin ediləcəkdir. Bütövlükdə yeni çərçivə əmanətlərin sığortalanması sisteminin daha sağlam əsaslar üzərində qurulmasını təmin edəcək, maliyyə sabitliyini təmin edəcək və ölkənin bank maliyyə sisteminin yeni inkişaf strategiyasının reallaşmasına xidmət edəcəkdir. Çox sağ olun Rüstəməm, təşəkkür edirəm. Mən təşəkkür edirəm. Xatırladıq ki, suallarımızı Mərkəzi Bankın Maliyyə Sabitliyi Departamentinin direktor müavini Rüstəm Tahirov cavablandırdı və biz onunla əmanətlərin tam sığortalanması sisteminin yenilənməsi haqqında danışırdıq.